Sabahtan Bakıda məktəbə hazırlıq kurslarına sənəd qəbulu başlanılır. Bu il 5 yaşında olan uşaqların 65%-i dövlət hesabına ilkin bilikləri öyrənə biləcəklər. Paytaxtda 266 ümumi təhsil müəssisəsində 936 məktəbə hazırlıq qrupu fəaliyyət göstərəcək. Bakı Şəhər Təhsil İdarəsində keçirilən mətbuat konfransında yeniliklər açıqlanıb. Ötən il Bakıda dövlət hesabına məktəbə hazırlıq qruplarına 23130 uşaq cəlb olunmuşdursa, bu il say 25000-dən çox olacaq. Qrupların 770-i Azərbaycan, 166-sı isə Rus bölmələridir. Yeniliklərə gəlincə... Yeniliklərdən biri ondan ibarətdir ki, burada artıq məktəbə yaxınlaşmağa ehtiyac yoxdur. İlkin olaraq valideyn məktəbə hazırlığa sorğunu elektron sistem vasitəsilə həyata keçiriləcək. Elektron sistem dedikdə yenə məktəbə qəbul.edu.az saytına valideyn daxil olur. Özünün şəxsiyyətini təsdiq edən sənədlə qeydiyyatdan keçir. Yeniliklər bununla bitmir. Valideynlər uşaqlarının məktəbə qədər hazırlıq proqramı ilə məşğul olacaq. İstənilən müəllimi öz istəyi ilə seçə biləcəklər. Öz şəxsi kabinetinə daxil olub uşaq qeydiyyatdan keçirdikdən sonra istədiyi məktəbi, istədiyi bölməni və məktəbə hazırlıqda dərs deyəcək müəllimin adlı siyahısını görür həmin məktəbdə. Həmin adlı siyahıda olan məktəb müəllimlər arasından istədiyi müəllimi seçərək övladını həmin məktəbə doğru yerləşdirilmiş hesab olunur. Məktəbə qəbul üçün elektron qeydiyyat avqustun 1-dən sentyabrın 18-nədək, məktəblərdə sənəd qəbulu isə avqustun 15-dən sentyabrın sonuna dək davam edəcək. Rüfət Seydov, Namiq Abdullayev, Bakı.